Uşaqlar, bugünkü qaydadan mövzumuz söz birləşməsi olacaq. Biz artıq söz birləşməsi haqqında müəyyən bir billiyə sahibik, amma bir qədər geniş məlumat verəcəm bu gün sizə. Söz birləşməsi nədir? Söz birləşməsi 2 və daha artıq müstəqil sözün məna və qrammatik cəhətdən birləşməsidir. Gəlin bunlara aydınlıq gətirək. Məna cəhətdən nədir? Qrammatik cəhətdən nədir? Məna cəhətdən odur ki, məsələn bir nümunə yazaq tutaq deyirik ki evin pəncərəsi biz bilirik ki evin pəncərəsi olur. Bəli, iki söz məna cəhətdən bir-birinə uyğundur. Bunun qarşısına belə bir işarə qoyaq. Bir də deyirik ki evin qələmi və ya da evin əli, evin çantası. Yəni bu iki söz arasında məna bağlılığı olmur. Deməli bu söz birləşməmiz səhvdir. Bəs qrammatik cəhətdən nədir? Qrammatik cəhtdən odur ki, uşaqlar iki söz arasında belə deyək, şəkilçi düzgün işlənməlidir. Məsələn biz evə pəncərəsi deyə bilmərik. Qrammatik cəhətdən uyğun gəlmir. Daha sonra ə... Müstəqil söz dedikdə əsas nitq hissələri nəzərdə tutulur. Köməkçi nitq hissələri hansılardır? Qoşma, bağlayıcı ədət, modal sözlər biz bilirik ki, köməkçi nitq hissələridir və bunlar söz birləşmələrinin tərkibində iştirak edə bilər, amma söz birləşməsi yarada bilmir. Deməli, söz birləşməsi 2 və daha artıq əsas nitq hissəsinin birləşməsindən əmələ gəlir. Bəli, söz birləşməsinin tərkibində köməkçi nitq hissəsi ola bilər, amma burda mütləqdir ki, ən az 2 əsas nitq hissəsi olmuş olsun. Yəni bir əsas, bir köməkçi nitq hissəsi olarsa bu söz birləşməsi olmur. Elə bayaq nümunə göstərmişdik evin pəncərəsi. Bəli, bu söz birləşməsidir çünki 2 əsas nitq hissəsindən ibarətdir. Amma biz desək ki, əgər ə, evə qədər burda artıq qədər biz bilirik ki, köməkçi nitqisəsidir, əvə əsas nitqisəsidir. Bir əsas, bir köməkçi olanda artıq bu söz birləşməsi olmur. Daha sonra keçək aşağı hissəyə. Ə söz birləşmələrinin quruluşuna görə iki növü var. Sadə söz birləşmələri, mürəkkəb söz birləşmələri. Sadə söz birləşmələri iki müstəqil sözdən, mürəkkəb söz birləşmələri isə 3 və daha artıq müstəqil sözdən ibarət olurlar. Sadə söz birləşmələri uşaqlar, burada görürsünüz mütdərizədə nümunə göstərilibdi. Müstəqil Azərbaycan istirahət mərkəzi, mürəkkəb söz birləşmələri isə ən az 3 sözdən ibarət olmalıdır. Azərbaycanın görkəmli şairi vəsayəri. Bunun yerinə Mmm özünüz də bir neçə nümunə qoya bilərsiniz. Məsəl üçün təq təq deyirik ki ə, Gülayın kitabı bu sadə söz birləşməsidir çünki iki sözdən ibarətdir. Bir də var deyirəm Gülayın şəkilli kitabı. Ə, bu isə ə, üç sözdən ibarət olduğu və mürəkkəb söz birləşməsi oldu.